Mingəçevirdə yeni həyat yaşayış massivində dəhşətli qətl törədilib. Baxın görün 40 yaşlı kişi hansı səbəbdən 15 yaşlı yeniyetməni güllələyərək həyatına son qoyub. Dəhşətli qətil Mingəçevirin energetiklər yaşayış massivində məcburi köçkünlər yaşayan Yeni Həyat qəsəbəsində baş verib. Ağdam rayon sakini əvvəllər də 3 dəfə məhkum olunan Əlvan Qasımov Makarov tipli tapancadan 5 dəfə atəş açaraq Xocalı rayon sakini 15 yaşlı Orxan Kərimovun həyatına son qoyub. Orxan Kərimov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. 16 yaşlı Orxanın qətlə yetirildiyi yer onun dostları ilə görüşdüyü yer oldu. Qatil onu axşam saatlarında uşaqların əyləncə parkında yaxaladı və üzərindəki Makarov tipli silahla ard-arda 5 güllə açaraq qətlə yetirdi. Mərhum yeniyetmənin anası deyir ki, oğlu axşam saatlarında ondan pul istəyərək mağazaya gedib. Sonra onun öldürüldüyü xəbərini eşidiblər. Dedi anama bir mat ver, gedim supalım gətirim yeyim. Dedim balaq, etsa deyəndə öldü, dedim ged al gəl. Durdu getdi. Durdu getdi bir 20 dəqiqə, 15 dəqiqə gördüm balam gəlmədi. Şəhidin deyir anasına nəyisə deyib de, mənim balam nəsə dillənibdi. Ondan başlayıb 16 yaşında uşağına bilmirəm spor açmağa. Mağazinə getdi, mən də onun arxasında getdim. Qardaşım mənə tərəf gəldi, mən də elə bir mağazinə tərəf gedirdim də. Mağazin qabağına çatanda gördüm ki 5-6 dəfə silah partladı. Arxaya döndüm, qabağa qaçanda gördüm ki eşkət yoxdur. Gördüm ki, qardaşımın meyididir. Qonşuların dediyinə görə qətli törədən Əlvan Qasımovun bir neçə dəfə onların övladları ilə də mübahisəsi olub. Mənim uşağımı 3 nəfərlə qruplaşıb, vəzif çənəsini sındırmışlar. Yəni o vaxtı bu tədbir görülməliydi. Mən getdim polis şöbəsinə. Düzdür, mənim uşağımı apardı. Hal-hazırda mənim uşağımın çənəsində zədə var. Bak, dişi belə aralıdır. Prost, mənim uşağım şikayətçi olmadı. Mingəçevir şəhər polis şöbəsi əməkdaşlarının keçirdiyi intensiv əməliyyat axtarış tədbirləri nəticəsində Əlvan Qasımov tutulub. Onun üzərindən cinayət törətdiyi Makarov tipli tapança və 6 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı Mingəçevir şəhər prokurorluğunda cinayət açılıb. İstintaq davam edir. Əkbər Əlizadə, Aslan Məmmədli, Vicay Cahangirli, Mahmud Rövşənoğlu, ATV Xəbər.